Hörmətli izləyicilər, hər gün yeni xəbərlər almaq üçün videoya keçməzdən əvvəl kanalımıza abunə olaraq, videonu bəyənib like etməyinizi sizlərdən xahiş edirik. Xəbər verdiyimiz kimi, xalq artisti Arif Quliyev koronavirusa yoluxub və hazırda xəstəxanadadır. Ölkə TV xəbər verir ki, aktyorun oğlu Rövşən Quliyev axşam azı açıqlamasında atasının reanimasiyaya yerləşdirildiyini bildirdi. Həkimlər əlindən gələni edirlər. 4 gündür onlar da bizimlə birlikdə atamın sağlamlığı üçün çalışırlar. Aparatlara qoşulub Artıq həkimlərinin edə biləcəyi bir şey qalmır. Tək ümid Allahın möcüzəsidir. Dua edirik ki, bir möcüzə olsun, atam sağalsın. Allah şəfa versin. Azərbaycanda xəstəliyə 1307-nin yoldurma faizi qeyd olunub. 2383 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ gərəkətlərdən verilən məlumata görə, analiz nümunələri müsbət çıxan 27 nəfər vəfat edib.